Daxili İşlər Nazirliyinin daxili qoşunlarının zabiti xidmət etdiyi hərbi hissədə intihar edib. Daxili İşlər Nazirliyinin xüsusi təyinatlı dəstəsinin komandiri 1989-cu il təvəllüdlü kapitan Məmmədov Alim Nazimoğlu yanvarın 30-unda Quba rayonunda ürəyindən tapanca ilə atəş açaraq özünü öldürüb. Məlumata görə Məmmədov evli olsa da 10 ilə yaxındır ki, övladı olmurmuş. Yanvarın 28-də ilk övladı dünyaya gəlib. Məmmədovun cənazəsi bugün Qubadan Sumqayıta gətirilərək dəfn edilib. Qeyd edək ki, xüsusi təyinatlı dəstənin üzvü Alim Məmmədov vətən müharibəsində iştirak edərək qəhrəmancasına döyüşüb.